xanım, bir neçə gündür ki, ölkənin əsas müzakirə mövzusu olan Mehman Hüseynov məsələsidir. Artıq, belə deyək, məsələ tam olaraq hal-hazırda belə görünür ki, həll olunub və təyin olmuş vaxtda, yəni martın 2-sində o azadlığa çıxacaq. Buna görə də ölkədə müəyyən icazəsiz aksiyalar, icazəli mitinglər və aclıq aksiyaları oldu. Yəni belə deyək, son günlər ölkənin ictimai siyasi vəziyyəti bir qədər qarışıq oldu, gərginlik oldu. Siz bir qeydi sədri olaraq bu məsələləri necə müşahidə etdiniz və fikirləriniz necədir? Mən çox təəssüflə demək istəyirəm ki, qeydi sədrləri yəni heç nəyə demək çox şeyə deyək də, obyektiv yanaşmırlar. Belə ki, məsələ, bir gəncin söhbət müxalifətdən, iqtidardan getmir. Söhbət mən burada bir qeydə sədri kimi yox, bir ana kimi deyirəm bu sözü. Heç bir evlada, yəni nahaq həbs arzulamıram, yəni şərböhtan arzulamıram. Doğrudan da qanun mövcudluq boşluqları olmasa, Abdalov cinayət məsuliyyətinə cəlb olunmalı idi. Çünki o kim hansısa bir gəncin taleyi ilə oynayırdı, böhtan atmaqla. Yəni o birbaşa böhtan xarakterli bir ifadə vermişdi və Mehmanın ikinci dəfə şərlənərək daha da necə deyim, həbsdə qalmağına nail olacaqdı. Mən çox təəssüf eləyirəm buna, amma sevindirici haldır ki, bugün yəni qalib gəldi, haqq qalib gəldi, belə deyək, haqq qalib gəldi. Mehman hamımız hamımıza gün kimi aydındır ki, Mehman şərlənərək həbs olunmuşdu. Mehman əslinə qalsa çox gözəl bir yolda idi. Onu gərək əksinə hökumətimiz dəstəkləyərdi. Çünki o rüşvətxorların, o məmurların hansı ki şəhidlərin, necə deyirlər, kasıbların, pensiyaları, nə uşaq pullarını yeyib özlərinə imarətlər tikiblər. Bunu işıqlandırırdı. Əslində bir millət olaraq, bir necə deyim, bir vəzifəli şəxslər də gərək dürüstlər belə deyək varsa, dürüstlər Mehmana dayaq çıxmalı idi. Bu məsələnin fonunda müəyyən gərginliklər oldu istər efirdə, istər sosial şəbəkədə və tanınmış aparıcı Mir Şahin də öz verilişində müəyyən fikirlər səsləndirdi və bizim əldə etdiyimiz məlumata görə sizin oğlunuz Mir Şahinin siyasi proseslərə verdiyi şərhə sizin oğlunuz da sosial şəbəkədə kəskin və yaxud da bilmirəm nə dərəcədə kəskin olub, rəy bildirib və buna görə sizin oğlunuzu həbs etmişlər. Bu barədə nə deyə bilərsiniz? Bu elə bir gülməli vəziyyətdir ki, həqiqətən də mən ağlamalı deyirlər, gülməlidir. Nəyə görə gülməlidir? Çünki əvvəla Mir Şahin tanınmış aparıcı idi vaxtı ilə. İnsanların, milyonların hörmətini qazanmış, doğrudan da qazanmış. Mənim də çox sevdiyim bir aparıcı idi. Yəni, öz mövqeyi vardı, öz indiki kanalın adı kimi real fikri var idi. Təsirə olsun ki, o Mir Şahindən təkcə adı qalıb, heç nəyə qalmayıb. O ki, qaldı, Mir Şahin hamını söhür, Mir Şahin hamını təhqir eləyir, bunu hamımız bilirik, mən ona böhtan atmıram. Bunu hamımız bilirik, yəni ki, sosial şəbəkələrdən Allah şükür milyonlar istifadə eləyir və hamı hər şeyi görür. Amma o ki, qaldı ki, mənim oğlum heç vaxt, ümumiyyətlə söhürsəyən uşaq deyil, yəni oğlumdur deyə demirəm. Yenə məni desəklər, hə, mən hansısa bir şeyə reaksiya vermişəm, mən etiraf edirəm bunu və gülmək işarəsi də qoymuşam. Oğlum hansısa bir, o, yəni belə post paylaşmayıb, hansısa bir rəy yazmayıb, sadəcə olaraq kimsə nəsə paylaşıb, ona deyəsəm gülmək işarəsi qoymuşdur. İş burasındadır ki, nəyə görə deyirəm gülməlidir? Bizim qanun var, qanunvericiliyimiz var da, güya ki. Bu qanunvericiliyə əsasən polis gələndə əvvəla polis kimi özünü təqdim eləməlidir, axtarış ən azından hansısa bir sənət gətirməlidir bununla bağlı. Gəlib oğlumu yuxudan durquzub, əvvəlcə o uşağımın dostu yox deyirlər, 3 nəfər uşaq, cavan uşaq gəlib. Sonra deyir, filan kəs Vüsalat oğlanı döyüb. Yəni allada, bir necə deyim, belə oğrayıb apardılar oğlumu bölməyə. Təbii ki, mən də getdim. Orada məlum oldu ki, oğlum göçmüş halını söyüb və s. yəni buna görə gətiriblər. Mən bir qeydi sədri kimi uzun illərdir, 20 ildən çoxdur, mən insanların hüquqlarını məhkəmələrdə müdafiə edirəm. Yəni, nümayəndəlik bağlanana qədər, yəni nümayəndələr, səlahətlər alana qədər, mən demək olar ki, insanların hüququ müdafiə eləmişəm. Yəni, mən ən azından az çox hüquqdan başım çıxır. Ona görə mən orada uşaqlara, polislərə dedim ki, oğlum, bax, bizi alıb gətirmişsiniz. Bu dəqiqə Facebookun başında işim yoxdur. İnternetimiz var, Facebook var. Açın, baxın, girin profilinə. Harada nə yazıbsa... Bəs sizə nə dedilər bölmədə, konkret olaraq? Heç nə, inanırsınız, mən onu demək istəyirəm. Bəs necə ağzını sərbəst buraxdılar? Bax, təsəvvür edin ki, nə ərizə aldılar, nə izahat aldılar, nə iltizam aldılar, nə şikayət ərizəsi var ortada, heç nə yox idi, heç nə.
Sadəcə olaraq dedilər ki, belə bir şey var. Dedilər. Mən də getdim, gəldim. Ən axırda dedilər ki, axşam gələcək. Baxdım, məni alladılar, WhatsApp-la yazışırdıq onlarla, polis uşaqlarla. Orada Ruslan var idi, Ruslan familiyası Əsədov. Deməli, o götürürdü. İfadə zə götürməyib, iş burasındadır ki, izahat yox, ifadə yox, şikayət ərizəsi yox. Bunlar niyə bizi uşağı çağırmışlar ola, niyə saxladılar bilmirəm. Gün ərzində də gecəni mən canlı yayım eləmişdim, sonra post paylaşmışdım oğlumun tutmağına bağlı. Gecəni mən səhərə qədər oturdum polis bölməsinin qışda qabağında, yəni qarşısında, pləkənlərin üstündə. Polislər məni içəri, öncə almışdılar. Sonra dedim, hansı polis bölməsi? 12-ci polis, sabınçı 12-ci polis bölməsi. Nəysə, səhər açıldı, təbii ki, mən səhəri orada açdım. Çox pis vəziyyətdə. Sonra rəis gəldi, mən rəislə görüşmək istədim, təbii ki, bıraxmadılar. Sonra rəis dedi ki, o xanıma deyin ki, mənlik deyil, baxın ha, bir məsuliyyətli, yəni necə deyim, polis rəisi, yəni o boyda məsuliyyət daşıyır. O boyda rayonun, daha doğrusu qəsəbənin polis rəisi deyir ki, mənlik deyil, mən yuxarıdan cavab gözləyirəm, o yuxarı haradır bilmirəm. Çünki o sözü bizə qapıda növbəçi sizə demişdi, yuxarıdan cavab gözləyirəm. Sonra təhqiqatçı dedi, sonra müstəntib dedi, belə-belə gəldi, rəis mavini də dedi, rəis dedi, yəndən sonra da mən əlimi üzdüm. Sonra mən də dedim ki, Mişahini demirsiniz söyləmək, Mişahini mən bax, bir də söyləm burada, tutun da məni, niyə tutmursunuz? Çünki burada cinayət tərkibi yoxdur və polisə də cinayətkar gətirilməlidir. Nəysə, uzun haqq hesabdan sonra mən dedim ki, mənim oğlum əgər bir sutka orada qalsa, mən sizi verəcəm Avropa Məhkəməsinə və küllü miqdarda sizdə maddi tələb eləyəcəm. Yəni, biraz belə, əlacım və şərcədən kəsilib, açsız, uşaq orada, mən burada qalmışıq, çox pis vəziyyətdə və əgər mən indi bu dəqiqə biraz agresiv danışıramsa, biraz əgər, necə deyim, həddimi aşıramsa, belə deyə hamıdan üzr istəyirəm, çünki o şeyləri, o yaşadığım şeyləri təzdən xatırladım və çox pisimə gəlib. Və həmin günün mən onlara deyəndə ki, bir suda saxlasanız belə-belə adım atacaq, həmin gün axşam su bıraxdılar, gəldi. Yəni, çox şükür. Yenə də burada da mehmanın işi kimi həqiqət haqq öz yerini tapdı. Mən digər siyasi məhbuslara da azadlıq arzulayıram. Digər tək siyasi məhbuslar deyil, mən bayaq qeyd elədiyim ki, mülkiyyət sədri kimi uzun illərdir məhkəmələrə çıxırıq. Burada cinayət işi də var, mülki iş də var, dalaşma da var, nə bilim, boşanma da var və s. və ilaxırə. O qədər haqqı tapdalanan müxtəlif insanlar görmüşük ki, mən arzulayıram ki, qoy insanların haqqı tapdalanan.